Amerika Birləşmiş Ştatlarının aviyası qüvvələri Bağdadda hava zərbəsi endirib. Məlumatı Birləşmiş Ştatların mərkəzi komandanlığı yayib. Bildirilib ki, hücum nəticəsində Kətayib Hizbullah qruplaşmasının komandiri Əbu Baqir Əs-Sayid kimi tanınan Vissam Məhəmməd Sabir Əs-Sayid öldürülüb. Məlumatlara görə o, regionda ABŞ qüvvələrinə hücumların birbaşa planlaşdırılması və hərbi bazaların məhv edilməsinə cavabdeh olub. Kətayib Hizbullah qruplaşması da yerli mediaya Vissam Məhəmməd Sabir Əs-Sayidinin ölümünü təsdiqlədi. Qruplaşma nümayəndəsi bildirib ki, o, Bağdadın şərqindəki Əl-Məşdələb bölgəsinə edilən POA hücumu ilə öldürülüb. Zərbə nəticəsində Əbu Baqir Əs-Səyedi və onun 2 yoldaşı həlak olub. Bir nəfər isə yaralanıb.